Salam değerli izleyiciler, zähmet olmasa videonu beğenip kanala abone olun. Reylerde Xankendi Azerbaycandır yazın. Rusya ordusunun Suriyadaki yüksek rütbəli zabitlerinin Sepah ve Şem milis rehberleriyle görüşünün detalları sızdırılıb. Axaraz haber verir ki, bu barədə Türkiyə mediası məlumat yayıb. Bildirilir ki, Rusya İsrail hücumlarının hərbi texnikalarının zərər görməsini səbəb gətirərək İrandan Suriyanın Həma ve Tartus şəhərlərindəki hərbi bazaları tərk etmələrini istəyib. Xüsusilə Rus əskərləri ilə İran silahlılarının birgə istifadə etdiyi hərbi bazaları hücumlarda İsrailə qarşı əli zəif olan Rusiya tələbi məsuliyyəti cəlb etmək üçün milislərin orada olmadığını sübut etməyə çalışır. Moskva strateji mövqeyinin sarsıldığını gördüyü üçün görüşdə 49-cu alayın ətrafında yerləşdirilən İran bazalarının boşaldılmasını təkidlə tələb edib. Sözü gedən hərbi baza da İran üçün kritik bir yerdədir. Çünki Tehran xüsusi təyinatlılarınız 200 zenit raket kompleks sistemlerini ve Rusya istehsalı olan diğer hərbi texnikanı burada gizlədi. Moskva ise İran qüvvələrinin Əl-Həmdiyə şəhəri yaxınlığında onlardan uzaqda yerleşen hərbi bazaya çekilmesini istiyorlar. Azərbaycanda ve dünyada baş verenlerden haberdar olmak istəyirsinizsə kanalımıza abone olup videonu beğenmeyi unutmayın.